19 avqust 2021-ci il tarixdə Lənkəran rayonu Xambulan kəndi ərazisində 2 nəfər Xambulan çayı ətrafında naməlum şəraitdə itkin düşüb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, Nazirliyin Cənub Regional Mərkəzinin və Kiçik Həcimli Gəmlərə Nəzarət və Sularda Xilas Etmə Dövlət Xidmətinin müvafiq qüvvələri əməliyyat axtarış tədbirlərinə başlayıb. Əməliyyat şəraiti qiymətləndirilərkən Bakı şəhər sakinləri olan 2 nəfərin Xambulan çayı ətrafında yolu azıb geri qayıda bilmədik və Xambulan su anbarının digər sahilində köməksiz vəziyyətdə qaldıqları məlum olub. Hər iki şəxs Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri tərəfindən xilas olunaraq ilkin tibbi yardım göstərildikdən sonra aidiyyatı üzrə təhvil verilib.